Selam, ben Arzu Yaşar Gözü. Aynı 10 kişi, yani 12 April tarihinde paylaşılan testimizin izahına birlikte baxaq. Düzbucaqlı şeklinde olan tarlanın uzunluğu 1200 metr. Eni ise bundan 2 dəfə kiçiktir. Tarlanın sahəsi neçə hektardır? Əvvəlcə gəlin tarlanın uzunluğu verilir. Baxın, bu bizim düzbucaqlı şeklinde olan tarlamızdır. Uzunluğu 1200 metrdir. Eni bundan 2 dəfə kiçik, yəni yazırım. A beraberdir 1200 metre. En ise B beraberdir 2 defa küçük. 1200'ü bölürüm 2'ye 600 metre. Yazdım 600 metre. Bizden sahe soruşur. Biz de bilirik ki sahəni tapmaq için A vur B. Yani en uzuna vurmalıyız. Bunun için 1200 metreye vururam 600 metre. Alıram 72, 4 tane de 0. Düzdür mü? Yani 720 bin kvadrat metre. Ama dikkatli olun, cevap sizden hektarla soruşulur. Eğer YouTube'da sahə vaatləri dersini artık bakmışsınızsa, siz bunları ezber değil, bu sxemle çok rahat yadda saxlayabilirsiniz. Demeli, necə idi sxemimiz? Biz hal-hazırda kvadrat metredeyik. Baxın, kvadrat metre bizden hektarı soruşur. Yani kvadrat metreden hektara geri gedirəmsə, neçə xətt var? 1, 2, 3, 4. Yani 4 sıfırı olan ədədə 10 minə bölürük. Deməli, bölsək 10 minə, hər tərəfdən 4 sıfır gedəcək. 1, 2, 3, 4. 1, 2, 3, 4. Cavab olacaq 72. Yani A variantı. Uğurlar. Növbəti izahlarda görüşərik.